Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ölkəmizdə yoluxma sayı getdikcə artır. Bu da təbii olarak insanları narahat edir. Yoluxma kəskin artsa, SMS icazə, açıq havada maska taxmaq zərurəti və sərt karantin geri qayıda bilərmi məsələ ilə bağlı son xəbər AZA infeksionist Vüqar Cavadzadə açıqlama verib. O bildirib ki, qapanmaya getmənin heç bir mənası yoxdur. Çünki yenidən yumşalmalar olan kimi yoluxma sayı da artacaq. Hazırki dönemdə Azərbaycanda sərt karantinə və ya SMS icazə xidmətinin tətbiq olunmasına ehtiyac görmürəm. Çünki yoluxma sayı 4500-4800 civarında olanda belə sərt qapanmalara gedilmədi və SMS icazə xidməti bərpa olunmadı. Bu səbəbdən dünənki 1600 yoluxma ilə sərt karantinə getməyə ehtiyac yoxdur. Sərt karantin tətbiq olunması da indiki dönəmdə bir çıxış yolu deyil. Ölkədə 3 dəfə sərt karantin tətbiq edildi və yumşaldılma olan kimi yenidən artımlar müşahidə başladı. Əgər növbəti həftələrdə, aylarda kəskin artımlar müşahidə edilsə, o zaman bəzi sahələrdə nisbətən sərtləşmələrə getmək olar. Qapalı yerlərdə maskadan istifadə məcburidir. Gündəlik yoluxma 5000-dən artıq olsa, açıq havada da maska taxılmaq tələbi qoyula bilər. Amma tamamilə sərtləşdirmə, evdən çıxmaq üçün SMS icazə almaq hesab edirəm ki, çıxış yolu deyil.